Sakinler proseslerin içinde alet gibi istifadə olunurlar. Yani bildiğiniz kimi o kütləvli o etirazların o kadar büyük değil, yol bağlamağa minlərlə insana ihtiyac yoxdur. 100-250, nə bilim, 150 nəfər insan yol bağlayırsa, bu bütövlükdə Ermənistan əhalisinin mövqeyi deyil. Ama fərqi yoxdur. Bundan bu doğru vurguluyorsunuz, bunu kızıştıran, bak bu prosesleri daha da genişlendirmeye sövk edilen kuvveler var. Ve bunu indi bugünden biz konkretleştirip deyebilmesek bile, onu deyebilirim ki, 4 kentle bağlı, 4 kentin qaytarılması kararıyla bağlı, hoş olmayan, razı olmayan deyək, tərəflər biz bilirik ki kimlerdi. En azından bu 4 kentin qaytarılmasıyla bağlı ilk günlerde mövqe bildirmeyen ben 3 ülkeni bilirim. Bu Fransa'dır, Rusya'ydı, İran'ıydı. Sonraki etaplarda İran bir yol üstü bir beyanatla bunu bu meseleler öz mövqeyini bildirdi. Ama mülkte bilirsiniz ki regiondaki proseslerde öz maraqlarını təmin etməklə bağlı bu üç ölkənin üçünün iştirakı olmadan 4 kəndin qaytarılması prosesi gündəmdə olub və sözsüz ki buna da onların münasibəti o qədər yaxşı olmamalıdır açıq deməsələr də və eyni zamanda Ermənistan daxilində müxalifət qüvvələri var ki onlarda təbii ki bu qüvvələrin istifadə etməsi və onların özlərinin də buna can atması bu da təbiidir çünki illərdir Paşinyan hakimiyyətini devirmək üçün müxtəlif yollar axtaran Ermənistan müxalifəti için düşünülür ki, bu yol bir əlavə bir təzyiq və təsir vasitəsi kimi istifadə olunmalıdır. Təsəvvür edirsiniz ki, həm Rusiya meyilli müxalifətin proseslərdə çox aktivini görür. Nə qədər də maraqlı olsa, qərb yönümlü, yəni tam da olmasa, amma qərblə çox yaxın əlaqələri olan Avropa Parlamentinin ən böyük fraksiyası olan Avropa Xalq Partiyasının yaxın əlaqələri olan, o Xalq Partiyasından asasının üzvü olan, Seç Takistan'ın Respublikasal Partiyası ayrıca bir kampanya başlayıb bu meselelerle bağlı. Hatta dünendir ya 2 gün önceydi Seç Takistan əhalini neden kalkıp ayağa hakimiyyeti tanınmamağı çağırıb ve etirazlara çağırıb. Bu da ona esas verir ki 4 kentin qaytarılmasıyla bağlı verilen karar birincisi regionda maraqlı olan kuvvetleri daha da aktivleşmeye, prosesleri ekskalasiya çatdırmağa xidmət edən hərəkətlərə sövq elətdirib və ikinci daxili müxalifəti də bundan istifadə etməyə məcbur edib. İndi keçək Paşinyanı bu məsələlərdə marağı olub olmamasına. Baxın, indi siz də dediniz, mən də bayaqları oxumuşdum, cəmi 29 nəfər həbs olunur. Amma əslində, biz yenə də siz vurguladığınız kimi bu tədbirlərin təşkilatçıları var. Və mən ümumi desəm də Ermənistan daxilində, istər xüsusi xidmət orqanları, istər digər orqanlar bu təşkilatçıların kim olduğunu gözəl bilir. Və əgər yaxın günlərdə Paşinyan bu təşkilatçıları neytrallaşdırmasa, bu təşkilatçıları yəni fəaliyyətlərinə konkret ciddi olaraq qadağalar qoymasa, o zaman deməli haradasa Paşinyanın da bu məsələlərdə mövqeyinin bunlarla üst-üstə düşməsi fikri ortalığa gələ bilər. Yəni bu şübhələr gələ bilər. Çünki mən həmişə demişəm, Paşinyan ölkə müxalifətini istənilən vaxt susturmağa, istənilən vaxt onları neytrallaşdırmağa imkanı var. Və bildiyimiz kimi də Ermənistan müxalifətinin təsir imkanları çox böyük deyil. Və yolların bağlanmasıyla bağlı əhalinin toplumun çoxluğuna da baxanda görürük ki 1000-1500 nəfər insanla ölkədə müəyyən ixtişaşlara ixtişaşlar görəmsini yaratmağa cəhd olunan qüvvələr var. O səbəbdən də mən elə fikirləşirəm ki hələlik bir neçə gün gözləyək. Əgər Paşinyan bu etirazların qarşısını daha doğrusu orada iştirakçıların həbsi ilə yox bunun təşkilatçıların cəzalandırılmasına almayacaqsa, deməli bir müddət onun da bu məsələlərin gedişatında maraq olması haqqında bizə şübhə yaranacaq. Başqa variantımız qalmayacaq.